Selam değerli dostlar, Medya Post TV'den Medya Meda Bakırsız, aparıcınız ben Lale Mustafayeva ve bugünkü verilişimizin konuğu hekim endokrinolog Ayşen Halilova'dır. Hoş gelmişsiniz doktor. Hoş bulduk. Sizi Çok sağ görmeme çok olun. şadım ben bugün. Karşılıklı. Ve bugünkü mevzumuz, biz bugün şekerli, diyabetli pasiyentlere yay aylarında məsləhətlər vereceğiz. Daha doğrusu mən yox, doktorumuz. Ve mən her zaman olduğu kimi sizi, tamaşaçıları, pasiyentleri, bize bakan insanları burada təmsil edirəm. Ve həkimlere, elə sizin de elə öz adımdan da sualları verirəm. Ama değerli dostlar, eğer her hansı siz bizim verilişimizde, misal üçün həkimleri görmək istəyirsinizsə, həkimlere suallarınız varsa, gördüyünüz, hal-hazırda izlediğiniz programda həkim endokrinoloqumuza sualınız olacaqsa, buyurun. Sualları Instagram üzerinde, YouTube üzerinde, TikTok üzerinde bize yazın, gönderin. Ve mən büyük memnuniyetle həkimlere o sualları təqdim edeceğim. Həkimler o sualları da cevablarını verecekler ve ben bu cevabları size yazıp göndereceğim. Ve beləliklə mövzumuza keçid alaq. Doktor, şekerli diabet ümumiyyətlə nədir? Şekerli diabet neden yaranır? Kimlerde yaranır? Hansı fəsadlar olur? Müalicəni vaxtında etməsək ve sair sualları keçid alacağız. Buyurun, söz sizde. Minnettarım dəvətinizə görə. Şəkərli diabet böyük bir mövzudur. Çox ciddi fəsadlarla olan bir xəstəlikdir. Çox zaman buna deyirlər ki, diabet xəstəlik deyil, həyat tərzidir. Ancaq unudurlar ki, böyük bir şərt altında. Yəni, əgər bizim həkimlərin verdiyi tövsiyələrə əməl edərlərsə, sağlıq qidalanarlarsa, fizik aktiv olarlarsa, əlbəttə diabet bir həyat tərzidə çevrilə bilər. Əks halda şəkərli diabet ciddi fəsadlarla müşahidə olunan ağır bir xəstəlikdir və əlilliyə doğru gətirən bir xəstəlikdir. Bu arada pasiyentlərin məşhur bir sözü ki, harda qırılar qırılar, bizdə getmir bu. Çünki bu xəstəlik qəfil ölüm vermir və ciddi fəsadlarla insanları əlilliyə hökmedir. Bu baxımdan şəkərli diabeti bilmək, onu tanımaq, erkən diagnoz qoymaq çox önəmlidir. Şəkərli diabet mədəaltı vəzinin insulin ifrazının kəsilməsi və yaxud insulin ifrazı normadadır. Ancaq periferik toxumalarımızın onu tanıması həssaslığı yönündə yaranan problem nəticəsində yaranan bir xəstəlikdir. Bir çox tipləri və növləri vardır. Ancaq ən çox xalq arasında bilinən və daha sadə anlaşılması üçün ən çox 3 tipini biz qeyd edirik. Tip 1 diabet bu gənc xəstələrdə olur və başlanan gündən xəstələr insulin müalicəsi altında olurlar. Tip 2 diabet hətdən yaşlılarda olur. Və onun üzr istəyirəm, simptomları necə olur? Adətən tip 1 diabetli pasiyentlər reanimasiyada gözlənir. Açırlar. Kəskinli şəkəri yüksəlməsi və hoşun itməsi komatoz vəziyyətlə xəstəxanaya müraciət edirlər. Yəni bir başqa səbəblə aparırlar, amma sonda bir diabet olduğu aşkarlanır. Tip 2 diabetli pasiyentlər uzun illər heç bir simptomsuz gəzə bilərlər. Bugün baxdığım bir pasiyent 15 ildir diabet olduğunun fərqində belə deyil. Həkimlərlə bərabər müayinə nəticəsində əmələ gələn artıq fəsadların əmələ gəlməsi, göz dibinin deməli. Yəni üzr istəyirəm, təsadüfən analiz verir. Adətən biz öyrəşmişik ki, bizə pasiyentlər digər həkimlərdən yönləndirilir. Gözündə zəiflik var, oftalmoloqa müraciət edilir. Oftalmoloq diabet aşkarlayır, şəkər dəyişikliklərinə görə. Yəni çox zaman məsələn pasiyent deyəndə ki, bəs məndə susuzluq yoxdur, mən arıqlamıram, mən sidiyə getmirəm. Bu demək deyil ki, siz şəkər deyilsiniz. Bu yəni vacib əlamətləri deyil, sadəcə ümumi insanların bildiyi bir əlamətlərdir. Bunlarsız da gedə bilər xəstəlik. Bu xəstələrimiz adətən sağlıqlı qidalanma və həyat tərzlərinə düzgün riayət edərlərsə və çox yüngül dərman preparatları ilə qan şəkərlərini tənzim eləmək olur və fəsadların qarşısını almaq olur. Şəkərli diabetli pasiyentlərə ümumi, yəni bunun müalicəsi haqqında günlər və saatlarla danışmaq olar ki, bir veriliş bəs eləməz buna. Mən əlimə hər dəfə fürsət düşəndə bunu önəmlə vurğuluyuram ki, nə qədər insan kütləsi baxırsa ondan yararlana bilsin. Şəkərli diabetin müalicəsində əsas faktor sağlıqlı qidalanmadır. Yəni biz nə qədər də müasir preparatlarımız var, çox sayda, dünya nə qədər tibb inkişaf etsə də, ancaq sağlam qidalanma diabetin müalicəsinin bazisidir və bunu düzəltmədən, bunu qaydasına qoymadan heç bir ən gözəl, ən bahalı dərman preparatı belə təsir etməyəcək. Bunu bilmək
bilmələrini istəyirəm. İkinci bizim bünövrədə ikinci daşımız fiziki aktivlikdir. Diabetli pasiyentlər mütləq fiziki aktiv olmalıdırlar. Fiziki aktivlik zamanı əzələlərimiz enerji kimi qandakı artıq glukozanın istifadə edir və artıq insulinsiz belə qan şəkərlərini düşürə bilirik. Bəli. Məsələn, qan şəkəri yüksəlmiş bir xəstənin get istirahat elə dincəl demək əvəzinə pilləkənləri düşsün, qalxsın, bir mahnı qoysun, pozitiv rəqs eləsin kimi önərilərimiz olur, piyada gəlsin kimi. Bu həm əhval-ruhiyyəsini, həm də şəkərlərini kontrol almış olar. Əlbəttə. Və növbəti ondan sonra artıq üçüncü daş olaraq bizim dərman preparatlarımız gəlir. Sağlıqlı yuxu çox önəmlidir. Yuxusuzluq şəkərin qalxmasına səbəb olur. Yəni gördüyünüz kimi normalda bütün insanların sağlam olması üçün önərdiyimiz sağlam yuxu, sağlam qidalanma, fiziki aktivlik bizim diabetdə də keçərlidir və əsas müalicə metodları hesab olunur. Şəkərli diabet zamanı fəsadlar çox saydadır. Saç dibindən dırnaq dibinə kimi zədələnməyi yəni mümkündür və bütün orqanlar zərər görməyən bir orqan qalmır. Hansı xəstədə hansı problem olmasına asılı olaraq çox saylıdırlar. Əsas xırda damarların və sinir sisteminin zədələnməsindən başlayır. Ümumi olaraq insanların ən çox bildiyi diabetdə göz tutulmaları, göz zədələnmələri ki, xəstəmiz yəni, bir gün özünü arxayın şəkildə gecə yatırıb səhər-səhər yuxu səhəri kör şəklində də aça bilər. Ona görə də bu önəmlidir, çox önəmlidir diabetin kontrolü. Diabetik ayaq yaraları, heç bir xəbəri olmadan 3 gün, 4 günlərlə ayağında mismarla, ayağında itə əşyayla gəzən pasiyentlərimiz var. Yolda gedərkən ayaq qapısı ayağından düşür, hiss eləməyən pasiyentlərimiz var. Peçdə ayağını isitmək istəyib yandıran pasiyentlərimiz var. Ona görə diabetik ayaq zədələnmələri aktualdır. Böyrək zədələnmələri, diabetik nefropatiyalar çox aktualdır. Diabetik ürək zədələnmələri, lal infarktlar, xəstə qarın ağrısına xəstəxanaya daxil olur. Müayinə zamanı mədədə bir problem yoxdur. Xəstə infarkt keçirmiş kimi əlamətlər üzə çıxır. Ona görə də diabetin bir xəstəlikləri adətən anormal keçir. Yəni xəstə onu bilmir. Normalda biz yaralanan zaman o ağrını o dəqiqə hiss edirik. Diabet xəstəsi bunu hiss eləmir. Bir isti bir çaynikə, peçə yaxın duran kimi onu o dəqiqə hiss edirik ki, diabet xəstəsi bunu hiss eləmir. Və ondan bağlı yaranmış fəsadlar da ciddi olur. Və diabet zamanı yaranan fəsadlar aysbergə bənzəyir. Biz üzdə gördüyümüz xırda bir nöqtə dərin işləmiş yara açdıqca, yəni yara genişlənir. Bu baxımdan yaralar sağalmır. Bəli, sağalmır. Bu çox önəmlidir. Bir də əsas bilmək istədikləri 4 moment var ki, bunu mütləq bilmələri lazımdır. Diabetin kontrol edirəm deyəndə nə etmək lazımdır? Diabetin kontrolündə ilk öncə qan şəkərlərinin ideal tənzimlə nail olmaq lazımdır. İkincisi, qanda yağların... Yəni, çox üzr istəyirəm, ev şəraitində özləri o aparatlarla yoxlamaq, yəni yoxlayma. Bu doğrudur, hə? Doğrudur, həkimlə sıx kontakt olmalıdır. Məsələn, biz pasiyentlərimizə bir dəfə müalicə yazıb göndərmirik. Daim bizlə nəzarət altındadırlar. Həftədə 1-2 dəfə qan şəkərlərinin qlikemik profil deyirik buna. Gün ərzində 4 və ya 6 dəfə şəkərlərini ölçürlər, qeyd edirlər, qidalamalarını yazırlar və bizə göndərirlər. Belə olaraq biz dərman preparatlarının xəstəyə dozasını bəs edib etmədiyini, qidalamasını səhv varmı, yoxmu? Yəni ideal kontrol bundan gedir ki, qan şəkərləri həkimlə bərabər bu. Bəli. Diabet xəstəsi həkimlə dost olmalıdır. Tam bir-birini anlamalıdırlar. Həkim xəstəsinin tərcihlərini bilməlidir. Necə onun dilini tapmalıdır. Bu çox önəmli bir şeydir. Yəni bunlar xronik xəstəlik olduğuna görə mütləq bu həkim pasiyent dostluğu birlikdəliyi olmalıdır. Doktor, siz həm psixoloq kimi də olaraq dəstək olursunuz birbaşa. Əlbəttə ki, dəstək durur. Bir insana ömür boyu bir qidadan məhrum etmək asan deyil. Bu uşaq ağlayarkən əlindən bir şey alırıq, ağlamasına bir başqa bir şey veririk. Biz də pasiyentlərimizi belə bir oxşada-oxşada bir izah eləyə-eləyə ki, həyatı ilə, xəstəliklə barışsın və onunla mübarizə aparsın. Bunu mütləq dəstəkləməmiz lazımdır. İkincisi qan yağlarının kontrolüdür. Qan yağlarımız nə qədər normal olarsa, bizdə qan axının sürətini tənzim etmiş olarıq. Bu da periferiyada, yəni məsələn, bizə lazımdır ki, biz şəkər xəstələrində qan cərəyanını barmaq uçlarına qədər təmin edək. Çünki diabet xəstəsinin hissiyatı getdikcə pozulduğundan, gözləri zəiflədiyindən, o ayaqlarından uzaqda yaşayır, o ayaqlarını hiss eləmir, görmür və istənilən yaranın rahat-rahat başlanğıcına ola bilər. O baxımdan ailənin də dəstəyi önəmlidir. Məsələn, normalda diabetli pasiyentlərin yaraları çox gec sağalır. Ancaq hansı pasiyent və ailəsinə dəstək durursun? Məsələn, bu yaxınlarda bir pasiyentin yarası bizim diabetik ayaq mərkəzimiz var. Mərkəzin həkimlərin sözünə baxaraqdan pasiyent 3 aya
yəni deyim, birbaşa qızının dəstəyi ilə, birbaşa yeməyinə nəzarət, ayaqları nəzarət, yaralara nəzarət çox qəşəng effekt oldu. İlk xəstəmiz idi ki, belə sürətlə 3 aya yara tam sağaldı. Yəni bu insanların həkimini dinləməsinə çox önəmlidir. Bu qədər biz onların dostuyuq, biz onlara dəstək durmaq istəyirik. Çalışırıq ki, əlillik səviyyəmiz azalsın. Yəni, hər kəs işçi qüvvəsidir, gənc adamlardır, hər kəsin işləməsi, ailəsinə dəstək durması lazımdır. Əlbəttə. Bu tərəfdən nəzər alaraq, yəni, ağırlaşmaların qarşısı alınmalıdır. Üçüncü bir şey qan laxtalanmasının kontroludur. Bunun üçün biz pasientlərə xüsusi preparatlar da təyin edirik və sadə bol su içməyi tövsiyə edirik. Qan nə qədər duru olarsa, qan axının sürəti bir o qədər yaxşı olar. Şəkərli diabet xəstəsi bu qan laxtalanması neçə müddətdən bir yoxlamalıdır? Laxtalanmanın yoxlamağının böyük bir əhəmiyyəti yoxdur. Biz sadəcə ehtiyacı yoxdur. 3 aydan bir bütün diabetik panelimiz var bizim. 3 aydan bir xəstələrin həkim kontrolünde olması lazımdır. İldə 4 dəfə deyək. Biz o zaman yoxlanılır. Pasientlərimə zarafatla deyirəm ki, bu sizin rüb qiymətinizdir. Nə qədər gündəlik qiymətlə həqiqətən də rüblük qiymətiniz üzə çıxacaq ki, necədir rəqəmləriniz. Çox da yəni xəstələr məsuliyyətlə, səliqəylə gəlirlər imtahanlarını verməyə. Sağ olsunlar. Sağ olsunlar, dinləyirlər. Hələ dinləməyən bir pasientlə rastlaşmamışam. Bir də qan təzyiqlərinin kontrolü. Bu çox önəmlidir. Pasientlərimiz təzyiq preparatları yazırıq. Məsələn, bir qəbul edir. Bu gün doktor yaxşıyam, içmədim. Belə bir şeylər olmaması lazımdır diabetli pasientlərdə. Bu 4 faktor kontrol olunarsa, ideal həddə olarsa pasientimiz Allah verən ömrü sağlam, bir kəsə möhtac olmadan uzun-uzun yaşayacaq sevə-sevə. Əsasda çəkisini normalda, mütləq şəkildə saxlamalıdır. Yəni, zaten bir fizika aktivliyi və sağlam qidalanmaya, yuxuya əməl eləyən bütün pasientlərin çəkiləri normal olur. Doktor, bu irsi xəstəlikdir, yoxsa? İrsi meyilli xəstəlikdir, amma son zamanlar bizim bu stresli həyat dönəmimiz, pasiv həyat şəraitimiz, abur-cuburlar, məsələn, normal qidalanmırıq, iş arası nəsə açdırırıq, çay şirniyyatla içirik. Bütün bunlar hamısı da yəni irsiyyətində belə olmayan xəstələrdə ona təkan verir. Yəni şəkərsiz diabet də bilirəm ki, var. Şəkərsiz diabet nədir? Qısa olaraq şəkərsiz diabet tam bir fərqli bir xəstəlikdir. Tam fərqlidir. Bu hipofiz vəzində antidiuretik hormonun çatmamazlığı nəticəsində yaranan xəstədir. Niyə ikisinə də diabet deyirlər? Hər ikisinin əsas əlaməti olaraq çoxlu sidiyə getmə və susuzluqdur. Sadəcə şəkərli diabetdə qan da şəkərin yüksəlməsi müşahidə olunduğunda şəkərsiz diabetdə şəkərlər normal olur. Yəni heç bir problem olmur. Problem antidiuretik hormondadır. Onun çatmamazlığına bağlıdır. Böyrək konsentrasiya edə bilmir, sidiyi toparlaya bilmir və tam qapılarını açır, sidiyi xaric olunur. Bu pasientlərə hormonal müalicə aparılır. Tam fərqli bir müalicədir. Fürsətdən istifadə edib yayla bağlı tövsiyələrimi vermək istəyirdim. Yay ayları bizim üçün, diabetlərimiz üçün çox önəmlidir. Birincisi, yay səyahət aylarıdır. Hər kəs dincəlməyə getmək istəyir. Bu zaman xüsusi diqqət edəcəyimiz momentlər var. Birincisi, dərman preparatlarımızın, insulinlərin, insulin qələmlərinin, aparatların, glukometrlərin və onların testlərinin özümüzdən götürməliyik. Və götürdüyümüz zaman da onların düzgün aparılmasını nəzarət eləməliyik. Yəni, çünki bunlar istidə qalmamalıdır. İstidə qalarkən keyfiyyətini itirir və bizim işimizə mane olur. Qan şəkərlərini sala bilməyəcəyik. İkincisi, hər yerdə qonaqlıq, hər yerdə bir rahat, tək xalqımız həmişə xoş günlər qismət olsun. Amma bu zaman sağlığımızı unutmamamız lazımdır. Şəkərli qidalardan, kalorisi yüksək qidalardan, yağlı yeməklərdən bacardıqca uzaq durmamız lazımdır. Daha az kalorili yeməklər yemək, daha yüngül yeməklərə üstünlük verməmiz lazımdır. Piyada aktiv istifadə aktiv olmamız lazımdır. Piyada gəzintimizə üstünlük vermək lazımdır. Yay aylarında bizim ən çox şirin meyvələrin ən çox aktual qarpız, yemiş, üzüm, əncir, bütün bu yay meyvələri, ərikidir, gilası, hamısı şəkərləri yüksəldəcək, qlikemik indeksi yüksək olan qidalardır, meyvələrdir. Bu meyvələrdən bacarsa çox kiçik porsiyalarda. Uzaq durmurlar. Yəni onu sözsüz kim ondan uzaq durar, doktor? Mən həmişə deyirəm ki, pasientlərimizə bir ovuç boyda. Yəni bizim kabinetin bir cevizi var. Doyunca yox, dadınca yeyirik. Bir ovuç miqdarında dadına baxırıq və tərəzinin bir gözünə sağlığımızı qoyuruq, bir gözünə şirin meyvələri qoyuruq və hansı üstün gəlsə onu ümumiyyətlə deyir, hər bir yeməkdə istər diabetin olsun, istər olmasın, elə deyir, ovuc boyda deyir, nə qədər deyir, az-az yeməli, tez-tez yeməli və masadan duranda belə gözümüz eybi yox. Bir gözümüz masada qalsın, amma əsas odur ki, sağlam olaq. Çox eyb, keç-keç elə onları yət eləmiş. O, təbii ki.
Sonra başqa bir önərimiz odur ki, bol-bol su içmələr lazımdır. Təbii Aha. su. Kola, Fanta və ya digər şirin içkilər. Qazlı içkilər aid deyil. Çay da həmçinin. Bunu biz diabetli xəstələrə niyə tövsiyə edirik? Bizim qan şəkərlərimiz yüksək olduqca bizim Hı-hı. konsentrasiya qan qatılı olur. Bir də yanaşı biz tərliyədikcə isti hava ilə əlaqədar çox tərliyirik. Tərləmə ilə əlaqədar hər desəlin ki 0.12 litr tərlə biz nə qədər mineralları itiririk və hər dəfə də 1 litr maye itiririksə bir ürək vurğumunun sayı 8 vurğu artır. Bütün bunlar ona gətirir ki bizim qan şəkərlərimizdə də problem yaranır. Ürək vurğularının sayı da artır və xəstələrdə get-gedə istilik vurma hadisələri baş verir. Bu baxımdan o itirdiyimiz mayeni bərpa etmək üçün bol-bol sərin su içməmiz mütləqdir. Sonra deməli insulin ehtiyatına ayaqlara qulluq çox önəmlidir. Diabet xəstələri qumda gəzərkən mütləq diqqət eləsinlər. Müxtəlif kəsici bir şeylər ola bilər və yaxud balıq qulaqları ola bilər, da ayaqlarını kəsə bilər. Qızğın qumun istiliyini hiss eləməzlər, yanıqlara belə gələ bilər. Diabetli xəstələrdə göbələklər geniş yayılır. Ona görə barmaq arası tərliklərin geyinilməməsi məsləhətdir. Ayaq bol-bol nəmləndirilməlidir kremlərlə, müxtəlif dırnaq quruluğuna, dırnaq ətrafına. Çox xahiş edirəm diabetli pasiyentlərə mütləq ailədə bir nəzarət olsun. Ayaqlarını onlar doğrudan da hiss eləmirlər və ailədə uşaqların, yoldaşlarının, həyat yoldaşlarının ayağa ayrıca bir diqqət eləməsi mütləqdir. Sonra yuxu rejimi çox önəmlidir. Bizim yuxumuz kontrol olmadıqca qan şəkərlərimiz kontroldan çıxacaq. Gecə bizim digər gecə hormonlarımız gəlir. O gündüz hormonları baskılanmalıdır ki, gecə daha huzurlu, Bəli. Sakit bir yaşamımız olsun və mütləq yuxusuzluğa, əyləncələrə başımız qarışıb yuxumuzu atlatmayaq. Bu çox önəmlidir. Spirtli içkilərdən. Spirtli içkilər, alkoqol və kofein bundan uzaq durmamız lazımdır. Spirtli içki içiriksə, bu zaman qan şəkəri əgər insulin istifadə edən xəstələr mütləq nəzarətdə saxlamalıdır ki, spirtli içkilər şəkəri sala bilirlər və o dozanın sonradan əksinə qaldıra bilirlər Bəli. Və dozanın kontrolünə nəzarət eləməlidirlər. Fiziki aktiv, əgər çox dağacaqsınızsa, bir aktiv fiziki aktivitələriniz varsa, insulin dozalarını azaltmanız məsləhətdir ki, kəskin şəkər düşmə hallarına rastlaşmayasınız. İsti vurma hallarına ürəyim doludur bu diabetli pasiyentlərə məlumatların hamısını demək üçün. Biz bir də sizlə mütləq görüşəcəyik. Bu okay. mütləqdir. Çünki həqiqətən insanlara faydalı məsləhət verməniz bu Bəli, çox vacibdir, çox önəmlidir. İnşallah irəliyən bir həftələrdə Allah qoysa sizinlə bir daha görüşəcəyik. Bir sözlə, şəkərli diabetiniz varsa, günəşdən uzaq olun və bəli, həkim söylədiyi kimi bir az diqqətli olun. Canınıza Allah verən ömrə qarşı biganə olmayın. Çünki Allah bu ömrü bizə verib. Ona görə də özümüzdür özümüzə, canımıza, sağlamlığımıza qulluq etməsə, özümüzə baxmasaq kim bizə baxacaq? Heç kim. Hər bir insan kiməsə həyatda deyil, xəstə yox, sağlam lazımdır, gülər üz lazımdır. Doktor, təşəkkür edirəm. Çox məmnun oldum ki, bugün sizinlə tanış oldum və ümidvaram ki, bir daha sizinlə görüşəcəyik. Əməkdaşlığımız davam edəcək. Sizə təşəkkür edirəm. Media Posta, Media Medə baxdınız. Mən Lalə Mustafayeva sizinlə idim. İnşallah növbəti həftələrdə yenidən maraqlı, gözəl, peşəkar həkimlərlə sizin qarşınızda olacağıq. Çalışın, hər zaman sağlam olun. Hələlik. Sağ olun.